Oktyabrın 5-i axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Qeyd edək ki, oktyabrın 6-sında Azərbaycan Prezidenti İlham Əliyev, Fransa Prezidenti Emmanuel Macron, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında Praqada 4 tərəfli görüşün keçirilməsi nəzərdə tutulur.